Sabah məzunu 2023 rəsmi buraxılış mərasimində sizləri görmək və salamlamaq olduqca xoşdur. Bu zalda əyləşən və bu gün bəlkə iştirak edə bilməyən, amma məzun olan 1125 məzunu da nəzərə alsaq, artıq sabah qruplarından məzun olan tələbələrin sayı 5000-i keçir. Bu düşünürəm ki, özü-özlüyündə ciddi bir, həm də psixoloji rəqəmdir, bariyerdir. Çünki bu sübut edir ki, sabah qruplarının ildən ilə nailiyyətləri artır və nəticələr bizə deməyə əsas verir ki, gələcəkdə qruplardan məzun olan tələbələr özlərinə layiqli həyat qura biləcəklər və eyni zamanda seçilmiş olmalarını nəzərə alaraq digərləri üçün də bu ölkədə iş yerləri yaradacaqlar, yeni imkanlar, yeni fürsətlər yaradacaqlar. Bugün bizim 95 tələbəmiz məzun olur bu ildə. Artıq 7-ci buraxılışımızdır. Tələbələr həm kövrəlir, həm də eyni zamanda sevinir. Sözsüz ki, bu onların artıq zəhmətinin bir sonudur. O səbəbdən növbəti ildən, növbəti aylardan artıq peşəkar məktəbinə başlayırlar, əməklə məşğul olacaqlar. Bu səbəbdən biz onlara müəyyən bir tövbələr vermişik və eyni zamanda çox şadıq ki, biz belə bir savadlı, maraqlı, gənc və eyni zamanda bacarıqlı bir tələbələri buraxa bilirik. Azərbaycan Texniki Universitetinin sabah qruplarından 16 tələbə məzun olmuşdur. 16 tələbədən 13 tələbə yerli magistratura pilləsinə qəbul olmuş, 3 tələbə isə xarici magistratura pilləsindən qəbul almışdır. Tələbələrimizin uğurları çox böyükdür. Məzun olan tələbələrimizin hər biri işlə təmin olunur və bugün də bizim üçün böyük bir əlamətdar bir gündür ki, bizim tələbələrimiz artıq bakalavr pilləsini bitirdiyi andan etibarən magistratura pilləsində təhsillərini davam etdirəcəklər. Bizdə bu illəri 149 tələbə məzun olur. Məzunlarımızın 80% yerli magistratura, 20% xarici magistratura daxil olub. Biz bu günlə çox xoşbəxtik. Ondan əlavə bizim uşaqlarımız əksəriyyəti çox böyük nailiyyətlər əldə ediblər. Bundan əlavə sabah magistraturası açılıb deyənə bizim uşaqlarımızın əksəriyyəti bizim öz sabah magistraturası müraciət ediblər. Bu illəri süni intellekt adını suda keçirilir, sabah magistraturası adını suda da. Uşaqlarımızın əksəriyyəti kompüter mühəndisliyi, informasiya təhlükəsizliyi, proseslərin avtomatlaşdırılması mühəndisliyi bizim sabah magistraturasına müraciət ediblər və bu gündən etibarən onların müsahibələri keçirilir və biz çox xoşbəxtik ki, bizim uşaqlar çox fərqlənirlər. Burada biz müxtəlif proqramlardan, qarışıq dərslərdən heç keçmədik. Bakalavr ixtisası memar olub. Burada qarışıq fənlərdir, layihələrin idarə edilməsi falan, statistika çox maraqlı və dəyərli oldu. Yaxşı oldu ki, biz buradan çox şeylər öyrəndik. Çox qürur verici hissdir. Pedagoji Universitetdə bu ixtisas üzrə ilk 23 məzundan biri olmağın qürurunu yaşayıram. Biz bu 2 il boyunca müxtəlif fənlərdən tədris aldıq və onlar bizim üçün həqiqətən çox faydalıdır. Çox şadam ki, məhz sabah magistratura proqramının ilk məzunlarından biriyəm və ümid edirəm ki, bu mənim gələcək kariyeramda öz misilsiz xidmətini göstərəcək. Üç il ərzində biz nəzəri bilgilərdən əlavə praktiki bilgiləri öyrəndik və düşünürəm sabah qruplarında olmaq bizə bilgilərdən əlavə çox yaxşı dostlar və müəllim heyəti qazandırır. Həqiqətən bugün məzun oluruq və düşünürəm ki, məzun olmaq, sabah qruplarının məzun olmaq həqiqətən çox qürur verici və sevinclisidir. Və sabah qruplarının məzun olduğunu özümdən fəxr edirəm. 2, 3, 4.